gündəlik xəbərlərdən ilk olaraq məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Prezident İlham Əliyev Kamaləddin Heydərovla bağlı sərəncam imzalayıb. Azərbaycan Respublikasında Fövqəladə Hallar Orqanlarında uzun müddətli səmərəli fəaliyyətinə görə Kamaləddin Fəttahoğlu Heydərov 1-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Bununla bağlı Prezident İlham Əliyev müvafiq sərəncam imzalayıb. Qeyd edək ki, sabah Kamaləddin Heydərovun 60 yaşı tamam olur. Qeyd edək ki, nazir bundan əvvəl 3 orden alıb. O, 2008-ci ildə Azərbaycan bayrağı, 2011-ci ildə şöhrət, 2015-ci ildə isə 2-ci dərəcəli vətənə xidmətə görə ordenləri ilə təltif edilib. Kamaləddin Heydərov 2006-cı ildən Fövqəladə Hallar Naziri vəzifəsində çalışır, 1995-2006-cı illərdə isə Dövlət Gömrük Komitəsinin sədri olub.